Leylek demek bir ağacda yuva qurur. Uzun yekə bir ağacdır. 50 ilin ağacıdır. 4 balası var. Çok hoşbəxtdir. Bir tülkü gəlir oradan keçir, baxır ki, Leyləyin balaları da, bu da acdı, çok acdı. Baxır, deyir, mən neyliyim, neyliyim, deyir, ha, tapdım. Gəlir, quyruğunu qaldır, deyir ki, Leylək, bu ağac mənə babamdan qalıb. Bu ərazi mənim babamındır. Mən indi bu ağacı kəsirəm. Quyruğunu da qaldır, gözə quyruğumdan. Leylək, başı kimsi, çok avam bir quşdur Leylək. Başlayır ağlamağa, deyir, ay tülkü qardaş, sənin babanın görünə qurban olum, ne olar? Deyim mən bu ağaca, axı mənim balalarım balacadır. Ha, deyir, yox, bu dəqiqə kəsirəm. Aa, bəs nə, deyir, balon birini at mənə, yaşa özün üçün. Yazıq Leylək, baxır 4 balalar, deyir, cəhənnəm, bir ağac kəsirəm, bu uşaqlar hamısı, balalar gələcək yerə, mən deyincə hamısı öləcək, götürür balasının birini ağlayır, atır. Hop, tülkü göydə tutur, qaçdı getdi. Üstündən 2 gün keçir, acıb yenə. Deyir, yenə gəlim, görüm, neyini yerəm. Yenə gəlir, quyruğunu qaldır ki, Leylək, bəs bu ağac mənim babamındır, bu ikinci balasında atır. Üçüncü balasında atır və başlayır yuvasa ağlamağa, qarğa çox bilmişdi axı. Qarğa da oradan uçurmuş, baxır ki, Leylək ağlayır. Gəlir buna yaxınlaşır, deyir, ay Leylək, niyə ağlayırsan sən? Deyir, bəs sənin xəbəri yoxdur. Mən gör hansı ağacı seçmişəm, tülkü lələnin, bəs babasından qalıbdır bu ağac. Mən də burada yuva qurmuşam, bəs bu da gəlir, bax, mənim balalarım belə aparır. Qarğa baxır, baxır, deyir, külü qoyum sənin təpəvə. Deyir, niyə? Deyir, heç o atasını tanıyır ki, elə babası qala. Sən sonra şükür, atın kimdir, heç atasını tanımır o. Nə baba, nə ağac, sən nə qədər başıboş şey, məxluqsan, o quyruğunla ağac kəsilər. Nəsə, elə bu momentdə gəlir yenə tülkü, Leylək buna bir vay verir. Dimdiyi uzun olur axı. Hani bunu əvvəldən elə də. Bunu ha, siz bilirsiniz onu. Bak bu məsələ.